Qurğuşun boya zəhərlənməsi. Təəssüflər olsun ki, bəzi ailələr bu problemlə yaxından tanışdır, amma belə bir bəlanın təhlükəsindən xəbərsiz insanlarda kifayət qədərdir. Qurğuşun ciddi sağlamlıq problemlərinə səbəb ola bilən zəhərli təbii metaldır. Ona toxunduqda və ya onun mövcud olduğu ərazidən nəfəs aldıqda insan zəhərlənir, qəbul etdikdə isə hətta ölə bilər. Keçmişdə insanlarda işgəncə üçün buruşun boğaza tökülərdi. Əvvəllər bütün dünyada bu maddədən ev boyalarında istifadə olunurdu, amma 1970 8-ci ildə dünyanın bir çox yerində zəhərli materialın ev boyalarında istifadəsi bir çox ölkələrdə qadağan olundu. Qurğuşun zəhərlənməsi hər kəsin başına gələ bilər, lakin uşaqlar xüsusi risk qrupu altındadılar. Çünki tərkibində qurğuşun olan boyaya toxunma və ya onu yeyə bilərlər. Uşaqların orqanizmi hələ də inkişaf edir və onların beyinləri və sinir sistemləri qurğuşunun təsirinə çox həssasdır ki, bu da öyrənmə, davranış problemləri, cinsi yetkinliyin gecikməsi kimi problemlər yarada bilər. Qurğuşun həmçinin orqanlara qana və həzm sisteminə zərər verir. Bu məsələ ilə bağlı Səhiyyə televiziyasının qonağı olan tibb üzrə fəlsəfə doktoru, daçent allergoloq, toksikoloq, Azərbaycan Toksikoloqlar cəmiyyətinin sədri İsmail Əfəndiyev danışıb. Bu niyə ki, təşkilatın normalara görə ə, satılan boyaların tərkibində qurğuşun səviyyəsi 90 ppm-dən çox olmamalıdır. Təəssüflər olsun ki, Azərbaycanda bu, deməli rəqəmi təmsil edən bir sənəd yoxdur. Ona görə ə, daha çox ehtimallı var ki, boyalarda qurquşun və digər ağır metalların səviyyəsi olsun. Birinci növbədə, ilk növbədə qurquşunun təsiri uşaqlara mənfi təsir göstərir, onların sinir sisteminə, onların inkişafına, bir də ümumiyyətcə orqanizmin müxtəlif sümüklərdə, böyrəklərə və digər daxili orqanlara birbaşa təsir eləyir. Ona görə xüsusən uşaqları biz ağır metallardan və qurquşundan qorumalıyıq. Azərbaycan toksikoloqlar cəmiyyətinin sədri tibb üzrə fəlsəfə doktoru İsmail Əfəndiy Alimlərin vətəndaşlara zərərli olan bu iyaşə məhsulu ilə mübarizə apardıqlarını bildirib. O qeyd edib ki, bir sıra tibb assosiasiyaları ilə birlikdə tərkibində Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən qəbul edilmiş normadan artıq qurğuşun miqdarı olan boyaların ölkəmizə gətirilməsinə qadağa qoyulması ilə bağlı qərarın qəbul edilməsi üçün adliyə orqanlara müraciət edilib.